Rusiya silahlı qüvvələri tərəfindən işğal edilən Mariupolda yenidən qurma işləri aparılır. Rusiya prezidenti Vladimir Putinin xüsusi göstərişi ilə şəhər yenilənir, müharibə nəticəsində dağılmış evlərin yerində yeni yaşayış evləri tikilir. Yerli mənbələrdən əldə etdiyimiz məlumata görə, həmin evlərə Ukraynalılar deyil, Rusiyada yaşayan evsiz-eşiksiz insanlar köçürülür. Bizim media həmin görüntüləri təqdim edir. Deyə, deyəsəm, deyə. Всё, это лялечка моя.